COP29'un ülkemizde keçirilmesiyle əlaqədar ictimai yaşa obyektlərində sanitar gigiyenik normalara dair xüsusi təlimat hazırlanıb. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən hazırlanan təlimat, beynəlxalq tədbir zamanı ictimai yaşa müəssisələrində qida təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə hazırlanıb və metodiki tövsiyə xarakteri daşıyır. İctimai yaşa müəssisələrinə, ticarət şəbəkələrinə, ketni şirkətlərinə nəzarətlə bağlı qaydalar öz əksini tapıb bu tədbirlər planı çərçivəsində eyni zamanda qeyd etməliyik ki, ictimai yaşa müəssisələrinə dair sanitar gigiyenik normalara dair yeni təlimat da hazırlanıb. İlk öncə ümumi tələblərdir. Ümumi tələblər ictimai yaşa müəssisələrinin sanitar texniki vəziyyətinə dair tələblərdir. Təlimatda ictimai yaşa obyektlərində nəzarətlə yanaşı, işçi heyətinə dair təmizlik və dezinfeksiya işləri, eləcə də qida tullantılarına aid qanunvericiliyin tələbləri də öz əksini tapıb. İctimai yaşa məsələlərində çalışan işçilərin ilkin və dövri tibbi müayinədən keçməsi, eyni zamanda da gigiyenik təlimlərə cəlb olunması ilə bağlı məsələlər də öz əksini tapıb. Digər bir tələb isə sanitar gigiyenik normalara əməl olunması, mütəmadi olaraq təmizlik, dezinfeksiya, deratirasiya işlərinin aparılması ilə bağlıdır ki, sahibkarlar deməli, bu təlimatlarla tanış ola və qeyd etməliyik ki, bu təlimatlara əməl etmək hər bir sahibkarın borcudur, vəzifəsidir. Qeyd edək ki, COP29 ilə bağlı agentlik tərəfindən təsdiqlənmiş tədbirlər planına əsasən hazırlanan təlimatın ictimai yaşa müəssisələrində paylanılması nəzərdə tutulub. Yusif Kərimli, Aydın Bayramov, Xəzər Xəbər.